Azərbaycan zərbi muğamları və onların səciyyəvi xüsusiyyətləri. Vokal-instrumental xarakterli 9 Azərbaycan zərbi muğamının təfsirinə baxaq. Zərbi muğamların səciyyəvi xüsusiyyətlərindən biri də odur ki, bütün bir vokal-instrumental epizod təkcə nəqarətvari ayaman, dalay dalay, aman, hey, ha, yar, ay zalım kimi əlavə sözlər əsasında oxunur. 19-cu əsrdə ifa olunan zərbi muğamların sayı 20-ci əsrdə ifa olunan zərbi muğamların sayından 2 dəfə çox olmuşdur. Cığatayı, Şikəstəyi Fars, Şikəstəyi Şirvan, Ofşarı, Osmanı, Bayatı, Arazbarı, Qara Kürd, Qəribi, Osman Gərayı, Kərəmi, Qarabağ Şikəstəsi, Kəsmə Şikəstə, Əşiran, Heydəri və s. kimi zərbi muğamların bu sırada adlarını çəkmək olar. İndi gəlin 9 Azərbaycan zərbi muğamını müfəssəl şəkildə şərh edək. Heyratı. Heyratı zərbi muğamı Rast ailəsinə daxil olan zərbi muğamdır. O, do mayəli rast məqamı, yəni ladına əsaslanır. Rast ladına əsaslanır. Do mayəli rast ladına əsaslanır heyratı zərbi muğamı. Heyratı zərbi muğamı mahur hindi muğam dəstgahının ayrı-ayrı melodik dönümlərini özündə cəmləşdirən sərbəst improvizəyə malik zərbi muğamdır. Demək, heyratı rast ailəsinə daxil olan zərbi muğamlarımızdandır. Ölçüsü 4/2-dir, 2 çərək ölçüyə əsaslanır. Heyratı nikbin, mərd, qəhrəmani əhval-ruhiyyəni əks etdirir. Heyratı bütün ifa variantlarında ancaq qəzəl üstündə oxunur. Ən mahir ifaçılarından biri heyratının Xanşuşinski olmuşdur. Xanşuşinskidir. Arazbarı zərbi muğamı 2. 9 Azərbaycan zərbi muğamından biri də Arazbarıdır. Arazbarı zərbi muğamı Şur muğam ailəsinə daxil olan zərbi muğamdır və Şur ladına əsaslanır. Ölçüsü 4/3-dür, 3 çərəyə gedir. Tempi isə ağırdır. Dinləyicidə lirik, nikbin əhval-ruhiyyə yaradır. Arazbarı ancaq xalq sözlərinə oxunur. Seyid Şişinski bu zərbi muğamın ən mahir ifaçılarından olmuşdur. Biz dərsin sonunda bunları sizinlə həmin ifalarda dinləyəcəyik. Onu da demək istərdim ki, Arazbarı zərbi muğamından hansı bəstəkar istifadə edib öz əsərində? Doğrudur, Üzeyir Hacıbəyev Leyli və Məcnun operasında Arazbarı zərbi muğamından istifadə etmişdir. Üç. Mənsuriyyə. Mənsuriyyə zərbi muğamı çahargah məqamına əsaslanan, do mayəli çahargaha əsaslanan, çahargah ladına əsaslanan zərbi muğamdır. Ölçüsü 4/3-dür, 3 çərək. O, həm müstəqil, həm də çahargah muğam dəstgahının tərkibinə daxil olmuş zil şöbədir. Yəni, çahargah muğamının bir şöbəsi də ola bilir mənsuriyyə. Ayrıca zərbi muğam da ola bilir mənsuriyyə.
Mənsuriyə mübariz, qəhrəman xarakterli bir zərbi muğamdır. Adətən qəzəl mətni üzərində oxunur. İndi keçək Səmai Şəms zərbi muğamına. Səmai Şəms zərbi muğamı Şur muğamının Şur muğamı ailəsinə aiddir, daxildir və Şurladı üzərindədir. Şur məqam kökünə əsaslanır. 4-də 2 ölçüdədir, 2 çərək ölçüdədir. O, müstəqil muğam olmaqla yanaşı, şur dəstgahının kulminasiya şöbəsi sayılır. Həm şur muğam dəstgahının bir tərkib hissəsidir, həm də ayrıca zərbi muğamdır. O, başqa zərbi muğamlara nisbətən daha iri həcimlidir. Səmai Şəmsin ifası dinləyicilərdə lirik, şən ovqat, coşğunluq, ehtiras hissləri yaradır. Onun mətin əsasını ancaq əruz vəzinində yazılmış qəzəllər təşkil edir. Mani zərbi muğamı Mani zərbi muğamı şurladında qurulan zərbi muğamlardan biridir. Şur muğamın ladına istinad edir mani. Demək, heyratı rast, arazbarı şur. Mənsuriyə çahargah, Səmai Şəms şur. Mani şur. Arazbarı, Səmai Şəms, mani, bunlar şur. Ladına əsaslanan zərbi muğamlardır. Mani zərbi muğamı Osmanı da adlandırılır. Həm mani deyilir, həm Osmanı deyilir bu zərbi muğama. Maşvari ritmi var və 4-də 2 ölçüdədir. 2 çərək ölçüyə gedir. Mani xalq sözlərinə oxunur. Bir qayda olaraq təsniflə tamamlanır. Cəmi bir təsnif oxunur bu zərbi muğamda. Ofşarı zərbi muğamı. Ofşarı zərbi muğamı şüştər ladına əsaslanır. Ölçüsü 4-də 2-dir, 4-də 2 ölçüdədir, 2 çərək ölçüyə əsaslanır. Ofşarı aşıq, musiqili, poetik yaradıcılığında bir ənənəvi hava kimi də məşhurdur. İran musiqisində avazlardan biri afşarı adlanır. Zərbi muğam kimi ofşarı şüştər məqamının Yəni, ladının iki şöbəsinin intonasiyasını özündə cəmləşdirir. Şüştər və tərkibi. Bu zərbi muğam dərəcə, təntənəni, əzəməti əks etdirir. Onun mətnin sözləri xalq yaradıcılığından alınmış 11 hecalı vəznə əsaslanır. Heydəri zərbi muğamı Da şüştər ladı üzərində qurulmuş zərbi muğamlardandır. Onun da ölçüsü 4-də 2 ölçüdür. 2 çərək ölçüyə əsaslanır. Bu zərbi muğam, Heydər zərbi muğamı, yəni başqalarına nisbətən həcmcə bir qədər kiçikdir. Heydərinin mətn əsası adətən professional şeiriyyat qəzəl. Mətn əsasını demək, professional şeiriyyat qəzəllər təşkil edir. Cəbbar Qaryağdı oğlu adına 1-ci Respublika müsabiqəsinin laureatı xanəndə Alim Qasımov Heydəri zərbi muğamını oxuyarkən cəmi bir beytdən istifadə edir. Bundan başqa Qarabağ şikəstəsi, kəsmə şikəstə kimi zərbi muğamlarımız da vardır. Demək, rast ladına əsaslanan zərbi muğam hansıdır? Doğrudur, heyratı zərbi muğamı. Şurladına əsaslanan zərbi muğamlar hansılar oldu uşaqlar? Arazbarı, Səmai Şəms və Mani. Afərin, doğrudur. Şüştərladına əsaslanan zərbi muğamlarımız oldu. Ofşarı, Heydəri. Afərin. Çahargahladına əsaslanan zərbi muğamımız oldu Mənsuriyyə. Gözəl. Davam edək. Azərbaycan xanəndəlik sənətində
Şikəstənin iki növü əsas yer tutur. Bunlar Qarabağ şikəstəsi və kəsmə şikəstədir. Kəsmə şikəstəyə Bakı şikəstəsi də deyirlər. Şikəstə janrı aşıq musiqisində meydana gəlmiş, onun müxtəlif növləri yaranmışdır. Aşıq musiqili poetik sənətində şikəstənin Badamı şikəstə, Qazaq şikəstəsi, Kərəm şikəstəsi, Turabı şikəstə, Şirvan şikəstəsi kimi növləri mövcuddur. Şikəstə janrı üçün seygah, muğam və məqamı səciyyəvidir. Yəni şikəstə nədir? Şikəst yarımçıq nakam və yalnız seygahın o həzin, o yanıqlı ifadələri şikəstə zərbi muğamına dolğun şəkildə ehtiva etdirə bilər, əks etdirə bilər. Yəni, yalnız şikəstələri yalnız seyqəladı uyğun gəlir. Və buna görə də bütün şikəstələr bir mənalı olaraq uşaqlar yadda saxlayırıq ki, seyqəladındadır. Belə ki, bütün şikəstə növləri bir muğamladı, yəni seyqəha əsaslanır. Çünki şikəstə ahnalədir, fəryaddır, yanğıdır, nakamlıqdır. Bu əhval-ruhiyyənin ifadəsi üçün isə yalnız seyqəhladı, mütənasibdir, uyğundur. Qarabağ şikəstəsini çox vaxt kişi xanəndələr oxuduğu halda, kəsmə şikəstəni əsas etibarı ilə qadın xanəndələr ifa edirlər. Qarabağ şikəstəsi Lamayəli Mirzə Hüseyn seyqahına, kəsmə şikəstə isə bir neçə mayəli seyqah kökündə, yəni mi mayəli orta seyqahda, la mayəli, sol mayəli haşım seyqahı kökündə ifa olunur. Bu, xanəndənin istəyindən, imkanlarından, onun səs diapazonunun genişliyindən çox asılıdır. Qarabağ şikəstəsində musiqi ifadələri bir-biri ilə əlaqəli şəkildə uzadıla-uzadıla oxunursa, kəsmə şikəstədə kəsilə-kəsilə, qırıq-qırıq, yəni sezuralarla oxunur. Hər iki şikəstədə sevgi-məhəbbətin doğurduğu hisslərdən şikayət, əzab-əziyyət, istirab, ümid vəsf olunur. Məhz bu xüsusiyyətlərə görə də adlarını çəkdiyimiz zərbi muğamların musiqisinə həzinlik, kövrəklik, dərin lirizm, emosionallıq çox xasdır. Bu zərbi muğamların mətnini bayatı təşkil edir. Növbəti dərsimizdə isə biz sizinlə uşaqlar muğam məktəbləri və məclisləri ilə, məşhur muğam ifaçıları, xanəndə və sazəndələrimizlə tanış olacağıq.